Azərbaycan fermerlərinin məhsullarının ucuz olması səbəbindən zərər çəkməsi Rusiya bazarlarında qoyulan məhdudiyyətlərlə bağlı idi. Bu barədə Real TV-yə müsahibəsində Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Tədqiqatlar Mərkəzinin direktoru Firdovsi Fikrətzadə bildirib. Rusiya bazarının ixracdakı məhdudiyyətlər yalnız pomidor ixracısının deyildi. Məsələn, bu mövsümdə bizim az partilərindən olsa da faraş soğan, faraş kartof, faraş xiyar ixracında olan da məhdudiyyətlər, ümumi ixracda olan məhdudiyyətlər bu məhsulların da kiçik partilərində olmuş olsa ixracına maneə yaratdığına görə bugünkü qiymət şərtləri biz deyə bilərik ki, fermerlər üçün heç də əlverişli vəziyyətdə deyil. Yəni, müxtəlif səbəblər var. Yəni, bunun bu ixracda olan yəni, bu problemlər bizə fermerlərdə bu problemlərin yaşanmasını səbəb olur. Mərkəz direktorunun sözlərinə görə Azərbaycan hökuməti bu məsələyə çox ciddi yanaşır və problemin həll edilməsi istiqamətində iş aparır. Rusiyanın həm qida təhlükəsizliyi qurumları, həm də gömrük orqanları ilə ixrac proseslərinin daha da asanlaşdırılması ilə bağlı operativ müzakirələr aparılır. Faraş məhsulları bir şeydir ki, mütləq olaraq yaxın regiona satılır. Rusiya dünyanın ən böyük 9 ərzaq məhsulları ixracatçısı qrupuna daxildir. Yəni, xüsusilə də bu meyvə tərəvəzlərinin ən çox ixracatçısı bu regionda o ölkədir. Ona görə də bizim strateji olaraq da ümumilikdə emal olmuş məhsulları və digər məhsulları, biz digər qeyri-MDB ölkələri bazarlarına istiqamətlənmiş olsaq da, faraş məhsullar ixracında Rusiya ağırlıqlı mövqədə qalmaqda davam edəcək. Çünki bu obyektiv bazar reallığıdır. Dünyanın istənilən ölkəsi, Latin Amerikasından da, Afrika ölkələrindən də, Asiya ölkələrindən də Rusiya bazarı uğrunda rəqabət verir. Oradakılar da Rusiya bazarını daha çox hədəf kimi hesablayırlar. Necə ki Çin bazarı, necə ki Avropa Birliyi bazarı. O zaman Rusiya bazarı da hədəf bazarlardan biridir. Firdovsi Fikrətzadə Aqrar Tədqiqatlar Mərkəzində Bakının bazarlarında və regionlarda aqrar məhsulların qiymətinin daim izləndiyini bildirir. Ticarət şəbəkələrində iştirakla bağlı artıq ticarət fəaliyyətlərini dəyişdirirlər. Eyni zamanda inzibati bariyerlərin aradan qaldırılması üçün hökumət qurumları mütəmadi olaraq, yəni ən yüksək səviyyədə hökumət qurumları səviyyəsində bu ixracla bağlı inzibati prosedurların effektiv həlli üçün hər iki ölkənin qurumları birgə çalışırlar. Əldə edilən məlumatlar qurumun mütəmadi olaraq yenilənən informasiya portalına agrarbazar.az-a daxil edilir. Yəni, hökumət bazarları daim nəzarətdə saxlayır ki, qiymətlərdə kəskin titrəmələr olmasın.